Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Gecə yarımadanın bəzi yerlərində qısa müddətli leysan xarakterli olacağı ehtimalı var, gündüz tədricən kəsiləcək. Mülayim cənub-şərq küləyi səhər arabir güclənəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, havanın temperaturu gecə 8-13 isti, gündüz 15-18 isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi yerlərdə arabir yağış yağacağı ehtimalı var, gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-11 isti, gündüz 15-19 isti, dağlarda gecə 3 şaxtadan 2-dək isti, gündüz 4-9 isti olacaq.